gerçekten nak durumuna düşürmüşdülər ki, artık biz mərkəzlərdən gələn naklar görürük ki, EA komandası da buradadır. İz Akademi bir oyuncusu Şamo itirilmişdi. Spectre da nak durumunda da lazımdır. Diğer oyuncular da onlardan uzaqdadır ki, xəritəyə baxdığımız zaman isə GMT'nin oyuncusu hal-hazırda Şerif onlara Spirin M4 ile gönderir ve headshot ile knockdown vəziyyətində salır ki diğer oyuncunun canını zaten birerlere düşürtməyi bacarır burada. Hakikaten Şerif çok Şerif güzel oyuncusu. Şerif spreyi öz sözünü dedi. Hemen pozisiyada. Maşınla. Əminsiz. Görəcəyimi? Gördülər. İnfosu var zaten. Onların olması artık last komandasıdır. Hatta onlar da bu kadar özgüven olar mı? Cezalandıracak mı görəsən Los komandası? Şerifin canlarını birə bərabər qoyur. Diğer oyuncudan aktuandı bunu düşürdürür ki finişi də çəkilir. Şerif var, Şerifin də canını azaltmışlar, lakin özünü hilləməyi bacardı. Bir deyit yollayacaq. F35 kontra bu arada da aslardan bir komanda üçünün naktan vəziyyətində düşürdür ki Şerif alanın içərisindən gələn nakt vəziyyətində düşürməyə bacarır. Pişirmişdi mi görəsən o bombanı? Yox, sadəcə elə belə atmışdı. Arkadan bir granit daha gelir. Canı çok az. Canı birlerde de hatta granit güzel olabilirdi ama. Netice vermir o kadar. Netice öz emni özür istəyirəm. UMP'si ile beraber gelir ki diğer komando üzvləri daxil olacak. O idi bastan çok güzel olar. Drop shotla beraber oyun yani mübarizədən uzaqlar. Artık gelir rəqibinə doğru gəlir və özü silah knockdown vəziyyətində düşürdür. Bir knock geldi. Hatta ikinci nak gələr mi? Canı ikisində demək olar bərabərdir. 130'lara qədər indirir, rushını edir, uzusuna güvənir, mayo. İkinci nak gəldi. Həqiqətən tək yumruq fightı atır ki, bro, bura mənim mainimdir, mən sənə buradan qovuram. Bu ona baha başa oturdu. Yəqin ki, dərsini aldı. Bəli. O yumruğun cəzası verildi. Mumitər öz neydini çəkir, bişirir, səsini kasıb, imtina elədi. Çünkü atılabiləcək həqiqətən bir polisiya yox idi. Elə ki var. Öz neydindən yenidən istifadə edir. Göndərir neydi? Tam olaraq mərkəzə göndərir neydi? Çox gözəl bir neydi idi. Oyunçunu rəqibini gördü. İçəriyə doğru daxil edir ki bunun nəticəsində alovlar içərisində qalır Baron. Iceman'ın da canı. Bu arada Iceman yox, Iceman G9. Mangdı mı yoksa ne dedin? Iceman olar bu. Iceman değil aynı bey. Bəli bəli. Scar yoksa MP canlar birə bərabər olur. Çıxma aldı, sürətli bir şəkildə dönüş edir və bəli. Nak geldi bəli. Iceman çok güzel bir oyun. Tastayista artık Molisi ilə finişlədi idari. Demona baxırıq. Demona baxdıqdan sonra təkrardandan. Bu arada ölüm xəbəri zaten alındı. Taş burada hiçbir şey etmeyecek. Transporttan ilerleye çok güzel bir mötöcü. Bir oyuncu izleyelim ki burada. Zoya. Klas olur. Justage. Komandası. Baba Vos. Baba Vos içeri daxil olacak mı burada? Baba Vos'un naktan durumuna düşürülebilecek mi burada Justage? Canını birilere bırakır. İzin vermeyeceğiz. Zaten kapıdan gelesin. Öyle ne diyeceğiz? Baba Vos burada. Justage tarafından. Düşürdülür. Düşürdü. Justage. Bir kere daçı. Daş silah. Atla fight ki Golden'dan. Bir nak gelir. Evet ki var. Hatta finişlədi də Tripoda Golden'u. Nak buyur. Infosu far face to face fight atılır və bu fight nəticəsində Tripo. Tripo iki rəqibini artıq naklayıb. Nakdan vəziyyətdə salmağa bacarır ki canı birdir. Ama ora gələn bir Uzi spray nəticəsində Supra komanda yoldaşlarını tutacaq. Bəli, bəli. 4 Dreamers komandasından. Fraglar görək nə edəcək burada. 4 Dreamers'a doğru ilerleyir, Anar Nagdan vəziyyətdə düşürdülür. Bir oyuncu hayatta kalıp, baxaq görək onu tapıb vura biləcəklər mi ki? Tapdılar, elə ki var Atlas Spray nəticəsində. Fragiyov komandası çok güzel bir oyun nümayiş elətdirir bunlara, burada. Deyəcəydim ki, Ayla kalıp, Ayla'dan haberleri yok uymuş. Mən elə bilmişəm vurublar. Ayla. Anar qanamadadır, canı azaldılır. Zilli aşağıdadır. Fevriyov komandası tam əlaqəsiz nöqtədədir ki Stilalayev ekibi artıq öz transportları eləməyə başlayır ki Orxan orada Yaponçika göndərdiyi zərbələr nəticəsində onu geri qaytarmaq çalışır ki bu arada magmalar aradan killəri necə çəkir axı? Necə? Matik demək olar ki özünü smoke'ların içərisində boğub amma Stil komandasının
smoke'ları daha avantajlı. Deyə bilərəm ki, Aylanın da attığı smoke magmatik komandasına okey dedirtən bir. Sefson göndərir ki, Nöksunu görəcə biləcəkmi? Amma bu şəkildə olan Fight Steel komandasının birbaşa qucağına Vini göndərir.